Salam kanal izləyiciləri, bu gün sizi Xırdalanı mərkəzdə Günay Şahlıq Sarayının düz yanında, Astanovkaya yaxın, düz yanında belə bir qanuni 3 otaqlı mənzillə tanış edirik. 3 otaqdan ibarətdir, kupçası var. Mənzilimizin yerləşdiyi yer Günay Şahlıq Sarayının düz yanı. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində daş binanın qanuni 3 otaq. Qonaq otağından başladıq çəkilişə. Belə bir geniş qonaq otağı var, eyvanın qatıblar evə. Qonaq otağıdır. Evimiz təmizsizdir. Da onun ikinci yataq otağıdır. İkinci otaq yataq otağıdır. Bu da bir yataq otağıdır. Göstəririk. Eyvanlar açılıb, qatılıb, hamısı otağa. Sanitar qovşağıdır. Göstəririk. Bu da mətbəxidir. Yerləşdiyi yer Xırdalanı mərkəzdə, Günay Şahlıq Sarayının yanında. 4 mərtəbəli binanın 4-cü mərtəbəsində qanuni 3 otaqlı mənzil. Kupçası da var. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.